əks istiqamətdə hərəkət edərək təhlükəli manevr edir. Dəbilqəsiz iki təkərli nəqliyyat vasitəsini sürür. Hətta başqa sərnişini də var. Yıxılaraq xəsarət alır. Üstəlik bunu paylaşaraq etdiyi hərəkətlə fəxr edir. Hərəkət axının olduğu yolda sükanı buraxır. Bir təkəri qaldırır, əli ilə isə video çəkir. Hərəkət imkanlarının avtomobillərə nisbətən daha geniş olduğu motosikletlərin iştirakı ilə baş verən qəzalara tez-tez rast gəlirik. Müşahidələr göstərir ki, bir çox hallarda qəzaya səbəb olan həmin nəqliyyat vasitələrini idarə edən şəxslərdir. Onlar həm özlərinin, həm də digər şəxslərin həyatını risk atır. Manevrlər edirlər də, sərt manevrlər. Yəni, baxırsan ki, gözləmirlər, sağdan, soldan, hardan gəldi girirlər. Qəzalar da olur, şahid olursunuzmu? Olur, hə, görürəm. Yüksək sürətin nəticəsi. Çox o pişik kimi qalağımıza çıxırlar birdən. Nə sağına baxır, nə soluna, nə tərgəliyə gedir. Hərəsi bir yerdən çıxır ortalığa. Biri oradan çıxır, biri buradan çıxır. Adam təndir bilmir, sənə verirsən. Az qalırsan. Çox o artıq yaradır ki. Əsasən görürsünüz, iki maşının arasından keçirlər. Yəni, sıxırlar da, sən imkan vermirlər. Sizə də təhlükə yaradılar özləri? Yaradıblar, bəli, yaradıblar. Mənə də təhlükə yaradıblar. Məsələ ilə bağlı Baş Dövlət Yol Polisi İdarəsi moped və motosiklet sürücülərinə xəbərdarlıq edib. Qurum rəsmisi onların əsasən pozduğu qaydaları sadalayıb. Hər bir yol hərəkəti iştirakçısı kimi yola çıxarkən unutmayın ki, yollarda təhlükəsizlik sizin məsuliyyətli davranışınızdan başlayır. Təcrübə göstərir ki, motosikletlərin iştirakı ilə baş verən yol nəqliyyat hadisələrinin əsas səbəbləri sırasında sürət həddinin aşılması, ara məsafəsinin düzgün seçilməməsi, işıqforunun tələblərinə riayət edilməməsi, eyni zamanda təhlükəli manevrlər və əks istiqamətli hərəkət zolağına çıxmaqla ötmə mühüm yer tutur. Bu səbəbdən Baş Dövlət Yol Polisi İdarəsi olaraq bütün motosiklet sürücülərinin diqqətinə çatdırırıq ki, yola çıxarkən ilk növbədə dəbilqədən və digər fərdi mühafizə vasitələrindən mütləq şəkildə istifadə edilməlidir. Sürət həddinə, yol nişanlarının tələblərinə və işıqforun tələblərinə mütləq şəkildə əməl olunmalıdır. Təhlükəli manevrlər etmək, əks istiqamətli hərəkət zolağına çıxmaqla ötmək, eyni zamanda özünün və digər hərəkət iştirakçılarının həyat və sağlamlığını təhlükəyə atan davranışlar yol verilməzdir. Unutmayın ki, öz təhlükəsizliyinizə məsuliyyətlə yanaşmaq, digər yol hərəkət iştirakçılarının həyatını qorumaq deməkdir. Bu ilin birinci yarım ili ərzində motosiklet, moped və bu kimi iki təkərli nəqliyyat vasitələrinin iştirakı ilə 17 yol nəqliyyat hadisəsi baş verib ki, nəticədə 11 nəfər həyatını itirib, 10 nəfər isə xəsarət alıb. Fidan Əsədli, Namiq Hüseyev, Xəzər xəbər.